İç haberden herkese salamlar. Yay aylarında açık havada maska takılacak mı? Nazırlar Kabineti yanında operativ qərargahın 2020-ci il noyabrın 19-unda imzaladığı qərara əsasən Azərbaycanda açıq havada tibbi maskalardan istifadə məcburidir. Nəzərə alsaq ki, qarşıdan isti yay ayları gəlir. Açıq havada maska taxmaq insanlara çətinlik yarada bilər. Bəs görəsən, növbəti aylarda bu qərar ləğv oluna bilərmi? Mövzu ilə bağlı tibb elmlər doktoru Professor Adil Qeybulla açıqlama verib. O bildirib ki, düşünürəm ki, epidemioloji vəziyyət stabil davam etsə, yavaş-yavaş açıq havada maska ilə gəzməyi tərk etmək məsləhətdir. Çünki artıq qarşıdan isti yay ayları gəlir. Əgər artım olmasa, epidemioloji vəziyyət pisləşməsə, açıq havada maska taxmaq zəruri görünmür. Hər şey vəziyyətdən asılı olacaq. Virusun artımı buna ciddi təsir edəcək, bildirib. Bu vacib xəbərin daha çox insana çatması üçün kanala abunə olub, video bəyənməyiniz kifayətdir.